Ötən gün Lərmanov rayonu ərazisində 4 tır sürücüsünün dövlət avtomobil nəqliyyatı xidmətinə etirazının yolu bağlamaqla etməsi çoxlarının qınağına səbəb oldu. Sosial şəbəkələrdə vətəndaşlar sürücülərin bu cür etiraz üsuluna əl atmasını yanlış adlandıraraq saatlarla yolda qaldıqlarını, kim işə gecikdiyini bu səbəbdən töhmət aldığını qeyd edib, kim avtomobilində xəstə apardığını, yolda halının pisləşdiyini yazıb. Öz işini həll etmək üçün intensiv yolda hərəkəti məhdudlaşdıraraq başqalarına çətin vəziyyətə salan daşıyıcı ilə bağlı açıqlamalar verildikcə bu hiddət bir qədər də artdı. Həmin şəxs sonradan bizim digər daşıyıcının rəsmi möhür və ştamplından sui-istifadə edərək saxta sənədlər hazırlamış və həmin sənədlər əsasında daşımalar icra etmişdir. Sonradan bu kimi saxtakarlıqların üzü üstü açıldığı üçün həmin daşıyıcı şirkətə kifayət qədər cərimələr gəlmiş bu azmış kimi Rəmiş Cəfərov tərəfindən bir neçə ölkədə də oxşar aməllər törədilmiş və onunla bağlı ə, Türkiyə, Rusiya, Belarusiya kimi ölkələrdən bizə məktublar daxil olunmuşdur. Rəmiş Cəfərovun aməllərindən təkcə dövlət qurumlarının yox, icarə əsasında ER qrupa maşın verən fərdi şəxslərin də saxtaçarlıqla qarşılaşdığı üzə çıxdı. Mən onlarla mənim sənəd problemim olduğu üçün, sənəd mənim maşınlarım Rusiyada qaldı. Biz səbəb yaşandı. Şofirlərlənin bir aramızda bir problem oldu. E, bu bizə sənəd verə bilmədi. Nə bilim bununla bağlı, yəni ER qrupu ilə bağlı, yəni bu problemləri biz yaşadıq. Rusiyadadakı o sənətlə bağlı o yolda nə belə deyim də e, transport, nəqliyyat nazirinin elə əməkdaşları da Rusiyanı. Onlar orada maşını saxlayıb yoxlanış keçidindən zamanı maşında sənədin yoxlanılıb və sənətin saxta olduğunu bildirir. Bu qədər saxtakarlığa yol verən şəxsin günün pik vaxtında minlərlə insanı çətin vəziyyətdə qoyması təbii ki, anlaşılan deyil. Uzun müddətdir Abadanın üzvü olan başqa bir daşıyıcı şirkətin rəhbəri Rövşən İskəndərli deyir ki, müəyyən hallarda bizimdən narazı olduğumuz məqamlar olur, amma etirazın bu şəkildə bildirilməsi heç bir halda doğru deyil. Təbii ki, bu bölgədə heç kim razı qalmır. İstər mən komissiya üzvü olaraq da ə soğur nəqliyyat şirkətinin rəhbərliyi olaraq da heç vaxt bu bölgədən özüm də şəxsən öz nəqliyyat şirkətimiz üçün razı qalmamışam. Məsələn bu BNF nəqliyyat icazələrinin bölünməsi zamanı biz istədiyimiz ala bilməmişik. Başqa icazələrdə alanda istədiyimizi almamışıq. Təbii idi bu. Amma biz öz marağımızı ümumi maraqdan üstün tutmalıyıq ki, kim kimdə məndə öz marağımı təmin edən zaman kiminsə marağına toxunacağam. Məsələnin əlbəttə ki, qanuni tərəfləri də var. Qanun heç kimə etiraz etmə demir, amma digərlərin hüquqlarını tapdamadan. Hər bir vətəndaş, hər bir sahibkar e, qanunsuzluq qarşısında qaldıqda bunu ilk növbədə e, dövlət orqanlarına müraciət etmək və ya məhkəmədə iddia qaldırmaq yolu ilə e, həll etsələr daha yaxşı olar. Amma eyni zamanda da vətəndaşın ictimai şəkildə etiraz eləmək hüququ da var. Amma bu hüquqda bildiyiniz kimi sərbəst toplaşmaq haqqında Azərbaycan Respublikasının qanunu ilə icra olunur. Elə bir yerlərdə etirazların olunması məqsədə uyğun deyil və onun pozulmasıdır Qeyd edək ki, hadisə ilə bağlı Cinayət Məcəlləsinin 233-cü maddəsi ilə Nərmanov rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Sürücülər Fəxrəddin Məlikov və Mirələm Məmmədov inzibati xətalar məcəlləsinin 535-ci, polisin qanunla əmrinə tabe olmama və 510-cu, xırda xuliqanlıq maddələri ilə təqsirli biliniblər. Nərmanov rayon məhkəməsinin qərarı ilə hər iki sürücü inzibati qaydada 30 sutka həbs olunub. Bəxtiyar Məmmədov səhhətindəki narahatlıq səbəbindən məhkəməyə çıxarılmayıb. Daşıyıcı şirkətin bəre. Rəmi Şəfərov barəsində isə 2 ay müddətinə həbs qətin icra qərarı çıxarılıb. Vüsal Əliyev, Həsən Əltürk, ARB xəbər